Ölüm dəhşət əzir. Salam, salam. Ölüm belə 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 əzir. Gözdün, gözdün, linza qoyun. Sən mamavın deyəsə əli əsmir, Orxan. Verə, verə. Salam, salam. Taxma. Taxdım ki. Aleyküm salam. Bax, nə məcburdu gəlib burada söyüş, söyüş, söyüş. Valla, yəni, heç bir şey məcbur deyil. O deyə, verirlər 5-6 yaşlı uşağın əlinə telefonu. Götürür, girir TikTok'a. O nə bilir axı söyüş nədir? Ailəsində gördüyü söyüşləri gəlir burada söyüş. Nə deyək, qınamaq da olmur. 5-6 deyə, nə 15-16 yaşlı oğlan, uşaqlara verir, oğlanlara, qızlara. Verirlər telefonu. Deyirlər, Hüseyin, getdi. Özləri də gedir, kayf tutur o tərəfdə. O da girir TikTok'a, yazıq. Rəng yazmaq bilir. Hüseyin, girdi cəmatın canısında başladı söyməyə. Elə bilir öz anası bacısı da, xı. Hə, canlıdakı elə bilir öz anası bacısıdır. Ona görə başlayır söyüş söyməyə. Yaxşıyam, Turan, sən necəsən? Oturdun tam. Girir TikTok'a başlayır 15-16 yaş var. Nə söyə bilirsən, nə söz deyə bilirsən. Faks subut bilirsən ki, yəni, uşaqdır da. Goldu mən, çox sağ ol. Hara gelirsiniz şəhərə? Zata başladı. Buna fikir vermiyor uşaqlar, indi düzəldədim. İndi-indi başlamış. Vasif, çox sağ ol. Goldman, ne edirsən? Goldman. Uşaq vaxtı olanda sən həvəskar mıydın? Həvəskar deyilir, nəm nə deyilir? Buraya araşmadı, Liza. Qəşəyim. Goldman, çox sağ ol, ay Goldman. Ağlamıram, bir şey dilini zataqdım, ona görə belə oldu. Goldman, ay Goldman, nə yapıyorsun? Gözlər nə gözəldi. Yabra qoymayın. Dili, nə, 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 nə. Ay da, tam oturma deyil mi bu? Bunu çıxardım yerindən qaldı, tam oturmadı. İncitdi. Gözdüm canım. Ters olanda bak. Həqi. Hə, batdı nəsə gözümə. Ters deyil. Aha, uşaqlar şey deyil. Müharibə deyil bilirsiniz. Aha, düz tax batmayacaq.
Deyirəm axı, dünən taxmışdım, batmırdı. Bu neydi? Aleyküm salam. Bak, bu öz gözümdür. Bu öz gözümdür, bu linzası. Mama belə eləyir. Axşam onu taxıb mamaya göstərəm. Mama belə eləyir. Elə bir gözün kordur. Aleyküm salam. Deyir, az o nədir, çıxardı onu, elə bir gözün kordur. Necəsiz, yaxşıyam siz, necəsiz? Deyir, deyir. İndi taxar görək. Batacağım. Yenə batsa, bir dəfəli çıxardacağım ikisini. Dünən. Dünən divada idin. Divada idin. Hə. De. Şalvar almış. Bu da korset tuşalar. Bir şey gördüm. Şeydi də, o deyil də yəni. Batır yəni. Yo, batmır, düzəldi. Gördüm ki, buram o deyil də, yəni bu hissə. Bilmirəm nədəndir, yəni şişib. Ona görə getdim, də korset aldım. Ağa, çox sağ ol. Bu korsetdir. Divadan da bunu almışdım, şalvarı. Çox qəşən şalvardır. Həqiqəti incədi, nə incədi? Dava getmir, diva deyir, diva. Az göstər zamanədəndir. Zamanı bunu taxıb şəhərdə gəzir. Mən... Estağfurullah, estağfurullah. At göstər elə deyir. Nədir ki, bu şeydir də, koftadır da. Səyəlində qalmışam, ay Allah. Şalvarı mamavadi çıxardacaq, deyən kimi çıxardacaq. Əmin ol. Hə, bunu divadan aldım Zeynəb, bu şalvarı. Həqiqətən, yəni, dəhşətdir də yeni gəliyib. Çox qəşəyə, çox xoşum gəldi. Boyfriend, boy deyilə, nə deyilə, ayaqları belədir. Bağlanan linzadan, hə. Bir də ki, Brent House var ya, oradan da korseti aldım. Də dodaq qələmi aldım. Makın qələmi. Mama, qələmi aparsan sənin ağzı... İncəldir beli. Beli incətməyi bilmirəm, amma bağlayanda hə, ən azından pis olunur da. Yo, elə də incitmir. Məsələn, qarın çox böyük olanda və ya nə bilmə, bel falan biraz çox böyük olanda hə, jonda incidir. Sıxıb bağlayanda hə, incidir. Bu, ən balacasıydı. Şey, elinizə taxdım, gözüm axdı, ona görədir. Məndə belə şalvar, beldə şalvar qalmır. Belin incədir, incə qəşəndə nə olmuşdu? Heç profil şəkilini gördüm, Rahil. Dəli oldum ki, bu nə saç saqqaldı. Aleyküm salam. Mamava dinən mamam məndən qabaq çıxardacaq, ay yüzər. Sən öl. Deyirəm də 15-16 yaşlı uşaqların əlinə verirlər telefonu, başlayırlar. Deyirlər ki, həfsiyoz, siz gedin, biz də o tərəfdə kayfımızı tutaq. Qospitaldayım. Məzələnmə, nə olub? Nə olub, Rahil? Hə, feyklərdir. Şey, cüzlər çatmasaq gəlib elə şey yazılır öz səhifələrini. Şala, bu arada üzümdə effekt falan yoxdur, öz üzümdür. Bir dən gözümün paltarı çıxardım, gəlirəm. Üç dənə koftaya görə mən maşını taxmışam.
3 tane koftaya göre ben maşın taktım. Kimde var o xasiyet? Çünkü ben bu şeyi bu koftan giymeyeceğim. Ben de. Bütün kızlarda var o. Fail, hoş gelmişsin, çok sağ ol. Müşfik, bir defa sözü koydum, getmedin. Deyəsən, ikinci defa istəyirsən. Xiyar. Pul zırır da. Puldan deyil. Məsələn, koftum, məsələn, bu şalvarla bu koftu getmirək. Ona göre o bir koftan yumalıydım. Onu attım maşına. O da ki, şeydi. İki saat da koymadım da, bildiniz necə?